Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xalq artisti Brilliant Dadaşovanın müğənni bacısı Lalə Dadaşova plastik əməliyyat etdirəcək. Bir az xəbər verir ki, sənətçi bununla bağlı Elgizlə izlə verilişinə müraciət edib. O bildirib ki, mikroinfarkt keçirib və üzündə əyriliklər yaranıb. Dadaşovanın göz qapaqlarında əməliyyat olunacağı, üzünün bəzi yerlərinə dolğu ediləcəyi bildirilib.